Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məşdağa Talaylıq Bajarın adından Vişnovkaya gedən yolda 6 sot torpaq sahəmiz çıxıb. Sənəd çıxarışdır, texpasportuna qədər var və dörd bir tərəfi hasar və darvazadan ibarətdir. Dörd bucaq bir formadadır, 6 sotdur. 6 sot hasar divarının içərisində. İlk öncə giriş hissəsini sizlərə təqdim edirəm, sonra bu tərəf hissəsini sizlərə təqdim edəcəyəm. Fikir verin. Dörd bir tərəfdən hasarı var və 6 sot torpaq sahəsində qeyd etdiyimiz kimi çıxarışlandır və 6 sot tam şəkildə satılır. Qiyməti 38.000 manatdır. İndi reallıq olarsa yəqin ki, indirim olunacaq. Belə deyək ki, ev tikilən hissə hündür bir yerə düşür, hündür əraziyə düşür. Keçim o tərəfdən də göstərəcəm sizlərə. Fikir verin. Bu hissəsini göstərirəm. Dördbucaq bir formadadır. Və keçim indi giriş hissəsində. O sağ tərəfdə ağaclar əkilib, sadəcə belə deyək, gediş gəliş olmadığına görə orada biraz bir balaca səliqəyə ehtiyac salmağa ehtiyac var. Fikir verin, dördbucaq formadadır. Bu da belə deyək də, qapıdan gələn kimi ön hissəsidir. Fikir verin, qeyd etdiyimiz kimi dördbucaq bir formadadır, kvadrat formadadır, xalqa şəklindədir. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa, Talaylıq Bajarından içəri Albalıya gedən, demək olar ki, Albalıdadır. Sənəd çıxarışdır, texpasport kupça, 6 sot, tam şəkildə satılır, 38.000 manat və gördüyünüz kimi dörd bir tərəf hasar və darvazadan ibarət. Səhifəmizi izlədiniz. Məşdağa Əmlak Enerji Əməkdaşları Rəhbərliyi.